Salam əziz uşaqlar, xoş gördük hamınızı. Bugünkü mövzumuz yalançı xortdan mətnə üzərində iş və ara sözlərində durğu işarələrinin işlənmə qaydasıdır. Bugün biz sizdə dərsdə hansı fəaliyyətlə məşğul olacağıq? Biz kontekstə uyğun sözlərin mənasını müəyyənləşdirəcəyik, mətni üçüncü şəxsin dilindən yazacağıq və ara sözlərdə durğu işarələrinin işlənmə qaydaları ilə tanış olacağıq. Dərsliyinizdə sizə yalançı xortdan mətni təqdim edilmişdir. Mətnin elə ilk abzasında ziyalı və dost sözü dırnaq içində verilmişdir və biz kontekstə görə nə üçün bu sözlərin dırnaq içində yazıldığı üzərində çalışacaq, bunu müəyyənləşdirəcək. Gəlin mətnə diqqət yetirək. 1907-ci ildə Əbdürrəhim bəy Haqverdiyev Gəncədə yaşayırdı. Gəncə ziyalıları onu yaxşı tanıyırdılar. Ziyalılardan yazmaqla məşğul olanlar da var idi. Əli Nəzmi də bunlardan idi. Onlar öz yazdıqlarını Əbdürrəhim bəy Haqverdiyevə oxuyar, ondan məsləhət alardılar. Bir nəfər Haqverdiyevi lap təngə gətirmişdi. Bu ziyalı gecələr yatmır, ağlına gələn hərzələri yazıb, adını da faciəyə qoyur və səhəri Haqverdiyevə oxuyurdu. Haqverdiyev də xasiyyətcə mülayim olduğu üçün özünə əziyyət verib qulaq asırdı. Bir gün yenə Haqverdiyev bağda oturmuşdu. Bir də gördü ki, həmin dostu əlində də Molla Nəsrəddin məcmuəsinin son nüsxəsi gəldi və salam verib onun yanında əyləşdi. O, həmşəkindən fərqli olaraq çox qürurlu görünürdü. Gördüyünüz kimi, mətndə artıq anladınız ki, Azərbaycanın böyük yazıcısı, dramaturgu Əbdürrəhim bəy Haqverdiyevdən danışılır və Əbdürrəhim bəy Haqverdiyevin, yəqin ki, anladınız, Xortdanın Cəhənnəm Məktubları əsərindən danışılacaq və bu əsərin ümumiyyətlə necə işıq üzü görməsi haqqında məlumat alacaqsınız. Şəkildə gördüyünüz şəxsə Əbdürrəhim bəy Haqverdiyevdir, yəqin ki, siz artıq onu tanıdınız. İlk abzasda biz bir cümlədə ziyalı sözünün, bir cümlədə isə dostu sözünün dırnaq içində yazıldığını müşahidə edirik. Gəlin cümləyə diqqət yetirək. Biz artıq abzası mənasından belə başa düşdük ki, burada bir nəfər özünü ziyalı hesab edən şəxs Əbdürrəhim bəy Haqverdiyevi narahat edərək özünü dahiyanə hesab etdiyi əsərləri ona oxuyur və Əbdürrəhim bəy Haqverdiyev də ona hörmət əlaməti olaraq mədəni insan olduğu üçün onu incitmədən onun yazdığı boş-boş yazılara diqqətlə qulaq asırmış. Və cümlədə belə bir ifadə var. Bu ziyalı gecələr yatmır, ağlına gələn hərzələri yazıb, adını da faciəyə qoyur və səhəri Haqverdiyevə oxuyurdu. Biz hərzə sözündən çıxış edərək, yəqin ki, hərzə sözünün mənasını siz bilirsiniz. Bu, boş mənasız danışıq, hətta bəzi kontekstlərdə təhqir mənasını da verir. Beləliklə, biz cümlənin yazılışından anlayırıq ki, bu yazıları yazan adamın əsərləri boş mənasız sözlərlə dolu idi və bu sənət əsərinə bir növ təhqir kimi hesab edilirdi və bundan çıxış edərək biz ona görə ziyalı sözünün nə üçün dırnaqda yazıldığını izah edə bilirik ki, yəni bu məcazi mənada ironiya ilə və kinayə ilə ziyalı ifadəsini ötürməyə xidmət edir. Yenə də növbəti cümlələrdə bizə aydın olur ki, Haqverdiyev əslində bu adamı dinləmək istəmirdi, yalnız öz mədəniyyətinə görə onu incitməmək üçün dinləyirdi və dost sözünün burada dırnaq içində yazılması da bizə artıq o yenə də o məlumatı verir ki, yəni əslində bu insanlar dost deyildilər, əksinə Haqverdiyev onu güclə yəni dinləyirdi və dırnaq içində verilməsi burada da sözün məcazi məna daşımasını göstərir. Bir də xatırlatmaq istərdik ki, ümumiyyətlə dırnaq işarəsinin funksiyalarından biri cümlənin içində sözün məcazi mənada verildiyini göstərməsindən ibarətdir ki, biz bu sözlərin nümunəsində bunun bir daha şahidi olduq. Mətni axıra qədər oxuyandan sonra sizə dərsliyində verilmiş hansı hikmətli söz mətnin məzmununa uyğundur tapşırığını yerinə yetirmək tapşırılacaq. Gəlin hikmətli sözlərlə tanış olaq və bunların hansının mətnin məzmununa uyğun olduğunu müəyyənləşdirək. Dünyada insanı ən çox utandıran yalanın üzə çıxmasıdır. Mətni axıra qədər oxuyandan sonra biz görürük ki, həqiqətən sonda məlum olur ki, həmin bu dırnaq arası ziyalı dediyimiz şəxs Haqverdiyevin özünün yazdığı əsəri imzasız olduğu üçün, yəni Haqverdiyevin adı orada yazılmadığı üçün öz adına çıxmağa çalışır və bəxti gətirmir ki,
O düz müəlliflə üzbəüz gəlib çıxır. Yəni belə nəticə çıxmaq olar ki, bu insan başqa yerlərdə də bunu öz adına çıxa bilərmiş. Sadəcə gəlib düz Haqverdiyevlə, yəni üz-üzə gəlməsi onun yalanının ifşa olunması ilə nəticələnir ki, və ondan sonra o utanır, bir daha Haqverdiyevin yanına gəlmir. Burada bu fikir mətnin məzmununa tam uyğun gəlir. Yalanın ən böyük düşməni həqiqətdir. Bu fikir mətndə yalan danışmaqdan olsa da, danışılsa da, bu fikir mətnə uyğun gəlmir. Çünki bu fikrin əsas mənası odur ki, məqsəd burada yalan danışanı ifşa etməkdən ibarətdir. Lakin biz görürük ki, burada Haqverdiyevin məqsədi onu ifşa etmək olmur. Sadəcə o məcbur olur ki, öz əsərini həqiqətən kimə məxsus olduğunu ispat etsin və yalan ayaq tutar amma yeriməz atalar sözü də ümumiyyətlə mətnin məzmunu ilə bağlı deyil. Daha bir tapşırıq. Sizə mətndə bir dialoq verilir və bu dialoqu üçüncü şəxsin dilindən danışmaq tapşırılmışdır. Dialoqu oxuyursunuz, gördüyünüz kimi dialoq həmin o dırnaqarası ziyalı olan şəxslə Əbdürrəhim bəy arasında gedir və dialoqla tanış olandan sonra biz onu üçüncü şəxsin dilindən yazırıq. Bir gün Gəncə ziyalılarından biri Əbdürrəhim bəyin yanına gəlir və Molla Nəsrəddin jurnalında Cəhənnəm məktublarını mütaliə edib etmədiyini soruşur. Əbdürrəhim bəy bu əsəri oxuduğunu və çox bəyəndiyini bildirir. Ziyalı bunu eşidən kimi sevinir və bu məktubların müəllifinin özü olduğunu bildirir. Biz sizinlə artıq aşağı siniflərdən başlayaraq mətnin şəxsini dəyişməyi öyrənmişdik və bu gün də həmin bacarığımızdan biz istifadə edərək dialoqu üçüncü şəxsin dilinə çevirdik. Bizim qrammatik mövzumuz ara sözlər və ara sözlərdə durğu işarələrinin işlənməsidir. Bundan əvvəl biz sizinlə xitabları keçmişdik. Bildiyiniz kimi xitablar və ara sözlər cümlədə qrammatik cəhətdən digər cümlə üzvləri ilə əlaqəsi olmayan sözlərdir. Xitablar müraciət bildirir, ara sözlər isə danışanın fikrinə münasibət bildirən sözlərdir. Biz sizinlə modal sözləri keçərkən nitq hissələri bölməsində modal sözlərin funksiyasının da danışanın ifadə etdiyi fikrə münasibət bildirməsi haqqında məlumat əldə etmişdik. Ara sözlər bu funksiyanı yerinə yetirən sözlərin sintaktik cəhətdən izahını verir, modal sözlər isə morfoloji cəhətdən hansı nitq hissəsinə aid olduğunu göstərir. Beləliklə, ara sözlər də modal sözlər kimi danışanın ifadə etdiyi fikrə münasibət bildirən sözlərdir. Söz birləşmələri ilə, sözlərlə və cümlələrlə ifadə oluna bilər. Gəlin onun işlənmə yerinə və söz və söz birləşməsi ilə və ya cümlə ilə necə ifadə olunduğuna diqqət yetirək. Ara söz cümlənin əvvəlində işlənərsə, ondan sonra vergül işarəsi qoyulur. Eynən modal sözdəki kimi. Bəs biz nəyik? Bəlkə elə Füzulinin Nizaminin zərrəsiyik. Gördüyünüz kimi, bəlkə burada ara sözdür və ondan sonra vergül işarəsi qoyulmuşdur. Ara söz cümlənin ortasında gələrsə, hər iki tərəfdən vergül işarəsi ilə ayrılır. Şairdir, görünür, düz ilqarı var. Gördüyünüz kimi görünür ara sözdür və hər iki tərəfdən vergüllə ayrılmışdır. Ara söz cümlənin sonunda gələndə ondan əvvəl vergül işarəsi və cümlənin məqsəd və intonasiya görə növündən asılı olaraq cümlənin sonunda uyğun durğu işarəsi qoyulur. Bəli də, ayağı çarıqlı kiçik bir ölkə böyük bir firdovsilər yaratdı bəlkə. Gördüyünüz kimi bəlkə ara sözdür, ondan əvvəl durğu işarəsi qoyulub və cümlənin məqsəd və intonasiya növü sual olduğu üçün ondan sonra sual işarəsi qoyulmuşdur. İndi isə gələn verilmiş tapşırıq üzərində çalışaq. Tapşırıqda bizdə deməli durğu işarəsi buraxılmışdır və ara sözləri seçib durğu işarələrini bərpa etmək tapşırılmışdır. Cəfərin gözlərindən yaş axırdı. Heyif ki, göz yaşlarımızla bu yanğını söndürə bilməyəcəyik. Gördüyünüz kimi heyif ki, burada ara sözdür və sözlə ifadə olunmuşdur və ondan sonra vergül işarəsi qoyulmalıdır. Baharının gəlişini ver mənə, bəlkə sənə son borcumu qaytarım. Burada bəlkə ara sözdür və ondan sonra vergül işarəsi qoyulmalıdır. Demək baş tutmadı xanın arzusu, sizdən gözlənilməz bir cavabdır bu. Burada demək sözü ara sözdür və ondan sonra vergül işarəsi qoyulmalıdır. Cütçü saftum səpsə torpağa əgər, şübhəsiz torpaqdan saftum göyərər. Şübhəsiz ara sözdür. Nalayiq danışan şəxslərə əlbət
her zaman sükutla müqabilə et. Burada da əlbət sözü əlbəttə sözünün ixtisar olunmuş formasıdır və misranın sonunda gəldiyi üçün ondan əvvəl virgül və misranın sonu olduğu üçün yenə də virgüllə ayrılacaq. Əziz uşaqlar, bugünlük bu qədər. Həqiqəti inkar edən ziyan çəkər mövzusunda inşa yazmaq sizə ev tapşırığı kimi verilir. Tapşırığı yazandan sonra müəlliminizlə mütləq müzakirə edin. Sağ olun, salamat qalın, yenidən görüşənə dək. Salam, dəyərli 8-ci sinif şagirdləri. Bugünkü dərsimizin mövzusu sahə və paraleloqramın sahəsi haqqında olacaq. Yəni, ümumiyyətlə sahə anlayışını, eləcə də paraleloqram figurunun sahəsini öyrənəcəyik. Əvvəlcə sahə haqqında olan aksiomları öyrənək. Qeyd edək ki, hər bir sadə həndəsi figurun müəyyən ölçü vahidləri ilə ifadə olunan müsbət sahəsi var. Yəni, sahə mənfi ədəd deyil, sahə sıfır deyil. Və təbii ki, sahə vahidləri ilə aşağı sinif kursundan tanışsınız. Kvadrat, kilometr, hektar, ar, kvadrat, metr, kvadrat, desimetr, kvadrat, santimetr, eləcə də kvadrat, millimetr. Yəni, hər bir sadə həndəsi figurun müsbət ədədlə ifadə olunan, təbii ki, ölçü vahidləri qeyd olunmaqla bir sahəsi var. Sahə haqqında aksiomlardan digəri sahələrin toplanması aksiomudur. Hər bir həndəsi figur daxili ortaq nöqtəsi olmayan bir neçə figura bölünürsə, ayrılırsa, onda həmin figurların sahələr cəmi verilmiş figurun sahəsini ifadə edir. Tutaq ki, verilmiş kvadrat iki hissəyə ayrıldı. Təbii ki, daxili ortaq nöqtəsi olmayan iki sadə həndəsi figura ayrılır. Bu figurun sahəsini S1 ilə, bu figurun sahəsini S2 ilə ifadə etsək, onda verilmiş bu kvadratın sahəsi ayrıldığı iki figurun sahələr cəminə bərabərdir. Bu isə sahələrin toplanması aksiomunu ifadə edir. Növbəti dərslərimizdə təbii ki, bu ifadədən istifadə edəcəyik. Digər sahə aksiomu sahələrin bərabərliyi aksiomudur. Kongruent figurların sahələri bərabər olur. Və nəhayət sonuncu sahə aksiomunu ifadə edək. Tərəfi A olan kvadratın sahəsi S bərabərdir, A kvadratla ifadə olunur. Bir də təkrar edirəm, tərəfi A olan kvadratın sahəsi S bərabərdir, A kvadratla ifadə olunur və ümumiyyətlə sahəni simvolik olaraq S hərfi ilə işarə edirlər. Dəyərli şagirdlər, şəkildə paraleloqram təsvir olunub və paraleloqramın sahəsi onun tərəfi ilə həmin tərəfə çəkilmiş hündürlüyün hasilinə bərabərdir. Yəni, S bərabərdir B vur B tərəfinə çəkilən hündürlük HB. Qeyd edək ki, HB yazılışı B tərəfinə çəkilən hündürlüyü ifadə edir. Eyni ilə S bərabərdir digər tərəf olan A vur A tərəfinə çəkilən hündürlük olan HA. Bir də təkrar edirəm, paraleloqramın sahəsi tərəfi ilə tərəfinə çəkilmiş hündürlüyün hasilinə bərabərdir. Qeyd edək ki, hər iki düstur eyni paraleloqramın sahəsini ifadə etdiyi üçün burdan A vur HA, B vur HB alırıq. Bu, paraleloqramın sahə düsturundan alınan bir nəticədir. Qeyd edək ki, paraleloqramda A tərəfinə çəkilən hündürlük böyük hündürlük, B tərəfinə çəkilən hündürlük isə kiçik hündürlükdür. Yəni, nəticə olaraq qeyd edə bilərik ki, A tərəfi B tərəfindən uzunluqca qısadır, A tərəfinin uzunluğu B tərəfinin uzunluğundan kiçikdir, A tərəfinə çəkilən hündürlüyün uzunluğu isə B tərəfinə çəkilən hündürlüyün uzunluğundan böyükdür.
Verilən nümunəyə diqqət yetirək, şəkildə tərəfləri 8 və 6 cm olan paralelogram və 8 tərəfinə çəkilmiş hündürlük təsvir olunub. 6 tərəfinə çəkilən hündürlüyün uzunluğunu tapmaq tələb olunur. Qeyd etdik ki, paralelogramın sahəsi tərəfi ilə tərəfə çəkilən hündürlüyün hasilidir, yəni 8 vur 3, 24 kvadrat santimetr. Təbii ki, tərəflər hansı ölçü vahidi ilə verilirsə, sahə də həmin ölçü vahidi ilə ifadə olunmalıdır. Digər tərəfdən S bərabərdir 6 və 6 tərəfinə çəkilən hündürlüyün hasilini yaza bilərik. Hər ikisi eyni paralelogramın sahəsini ifadə etdiyi üçün onda 24 bərabərdir 6H, bu isə H bərabərdir 24 bölü 6, 4 santimetr olacaq. Yəni, biz paralelogramın sahə düsturundan istifadə edərək həmin paralelogramın 6 tərəfinə çəkilən hündürlüyünün uzunluğunu hesabladıq. Verilən nümunəyə diqqət yetirək. Şəkildə tərəflərindən biri x üstə gəl 5 və hündürlüyü x çıx 3 ilə ifadə olunan paralelogram verilib. Bu paralelogramın sahəsini ifadə etmək olar. Biz qeyd etdik ki, paralelogramın sahəsi tərəf və bu tərəfə çəkilən hündürlüyün hasilidir. Onda x üstə gəl 5 vur bu tərəfə çəkilən hündürlük x çıx 3. Çox ədlinin çox ədliyə vurulmasından istifadə edərək x kvadrat çıx 3 x üstə gəl 5 x çıx 15 və nəticə itibarilə x kvadrat üstə gəl 2x çıx 15. Yəni, tərəfləri bu ifadələrlə verilən paralelogramın sahəsini x kvadrat üstə gəl 2x çıx 15 ifadəsi ilə göstərmək olar. Dəyərli şagirdlər, verilən nümunəyə diqqət yetirək. Şəkildə ABCD paralelogramı, AC diaqonalı və D təpəsindən AC diaqonalına çəkilən DK perpendikuları, eləcə də bu paralelogramın BC tərəfinə çəkilən DY hündürlüyü təsvir olunub. Verilənlərə əsasən paralelogramın sahəsini tapmaq tələb olunur. Əvvəlcə, qeyd edək ki, paralelogramın sahəsi tərəf və bu tərəfə çəkilən hündürlüyün hasilidir. Gördüyümüz kimi, BC tərəfinə hündürlük çəkildiyi üçün BC vur DY şəklində yaza bilərik. Təbii ki, DY-nin qiyməti verilib 8 vahid, BC tərəfinin uzunluğu isə verilməyib. Verilənlərdən istifadə edərək, gördüyümüz kimi AKD düzbucaqlı üçbucaqdır. AKD düzbucaqlı üçbucağında bucaq A 30 dərəcədir. 30 dərəcəli bucaq qarşısındakı katet 5 metr, 5 santimetr, təbii ki, verilən ölçü vahidindən istifadə edirək, yazırıq. 30 dərəcəli bucaq qarşısındakı katet KD-dir, uzunluğu 5 vahiddir. 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısı olduğundan 5-in 2 qatı, yəni AD hipotenuz olduğundan 10 vahid olacaq. Bir də təkrar edirəm. A, K, D üç bucağı, düz bucaqlı üç bucaqdır. 30 dərəcəli bucaq qarşısındakı katetin uzunluğu, hipotenuzun uzunluğunun yarısı olduğundan K, D 5 vahiddirsə, A, D 10 vahid olacaq və paralelogramın A, D və B, C tərəfləri kongruent olduğundan deməli, B, C tərəfinin də uzunluğu 10 vahid olacaq. Bu isə paralelogramın sahəsinin 10 vur 8 S bərabərdir 80 vahid olduğunu göstərir. Dəyərli şagirdlər, verilən nümunəyə diqqət yetirək. Şəkildə ABCD paralelogramı və D təpəsindən BC tərəfinə çəkilən DY tənböləni qeyd olunub. Təbii ki, paralelogramın sahəsini tapmaq tələb olunur. Əvvəlcə qeyd edək ki, 105 bucağı ilə qonşu olan bucaq 75 dərəcədir. Paralelogramda BC və AD tərəfləri paralel olduğundan, daxili çarpaz bucaqların bərabərliyindən bu bucağında 75 olduğunu alırıq.
D-yə tənbələn olduğu üçün təbii ki, bu bucaqda 75 dərəcə olacaq. Üç bucağın daxili bucaqlarının cəminin 180 dərəcə olduğundan alırıq ki, 75, 75, 150, təbii ki, S bucağı 30 dərəcə olacaq. Və oturacağa bitişik bucaqlar bərabərdirsə, deməli, bu üç bucaq bərabər yanlıdır. Yəni, YS tərəfi ilə DY tərəfləri kongruentdir. YS 6 olduğu üçün SD tərəfinin də 6 vahid olduğunu alırıq. Qeyd etmişdik ki, paralelogramda qarşı bucaqlar kongruentdir. Yəni, S bucağının 30 olduğundan alırıq. A bucağı da 30 dərəcədir. Və SD ilə AB kongruent olduğu üçün AB tərəfinin də 6 cm, 6 vahid olduğunu alırıq. Təbii ki, paralelogramın sahəsini tapmaq üçün bizə bu paralelogramın hündürlüyünü tapmaq tələb olunur. B təpəsindən AD tərəfinə hər hansı bir BK hündürlüyünü çəksək, BAK düz bucaqlı üç bucağını alırıq və 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısı olduğundan BK hündürlüyünün 3 olduğunu alırıq. Beləliklə, paralelogramda AD və BC kongruent tərəflər olduğu üçün AD tərəfinin uzunluğu 10 ölçü vahidi, AD tərəfinə çəkilən BK hündürlüyü 3 vahid olduğundan S bərabərdir 10 vur 3, 30 vahid alırıq. Yəni, paralelogramın sahəsi tərəfi ilə bu tərəfə çəkilən hündürlüyün hasilinə bərabərdir. Dəyərli şagirdlər, sonuncu nümunəyə diqqət yetirək. Olduqca maraqlı bir nümunədir. ABCD paralelogramın perimetri 64 vahid, hündürlüklərindən biri 7, digəri 9 vahiddir. Bu paralelogramın sahəsini tapmaq tələb olunur. Əvvəlcə, verilən paralelogramı təsvir etsək, tərəflərinə A və B desək, B tərəfi şəkildən göründüyü kimi A tərəfindən uzun olduğundan B tərəfinə çəkilən hündürlük 7, A tərəfinə çəkilən hündürlüyü 9 ilə ifadə etmək olar. Əvvəlcə, paralelogramın perimetrini yadımıza salsaq, P bərabərdir 2 A üstəgəl B düsturundan alırıq ki, A üstəgəl B 64 bölü 2, 32 vahiddir. Digər tərəfdən, paralelogramın sahəsinin tərəfi və bu tərəfə çəkilən hündürlüyünün hasilinə bərabər olduğundan alırıq ki, A vur 9 bərabərdir, B vur 7. 9 və 7 qarşılıqlı sadə ədədlər olduğundan A 7x, B 9x olaraq yaza bilərik. Və A-nın 7x, B-nin 9x qiymətlərini bərabərlikdə nəzərə alsaq, 16x bərabərdir 32 bərabərliyindən x-i 2 alırıq. Bu, o deməkdir ki, paralelogramın A tərəfinin uzunluğu 14, B tərəfinin uzunluğu 18-dir və təbii ki, hündürlüklərin 7 və 9 olduğunu nəzərə alaraq, paralelogramın sahə düsturundan istifadə etsək, S bərabərdir ya A vur 9-dan 14 vur 9 ya da S bərabərdir B-nin uzunluğunun 18 olduğunu nəzərə alsaq, 18 vur 7 bərabərliyindən paralelogramın sahəsini hesablaya bilərik. Və aldığımız sonuncu hər iki ifadə təbii ki, eyni paralelogramın sahəsini ifadə etdiyi üçün nəticədə sahəni 126 vahid almış oluruq. Dəyərli şagirdlər, beləliklə biz sizinlə bugün sahə aksiomlarını, eləcə də paralelogramın sahəsini öyrəndik. Təbii ki, növbəti dərslərimizdə üç bucağın sahəsini, trapesiyanın sahəsini və eləcə də rombun sahəsini öyrənəcəyik. Sağ olun, uğurlar. Salam, dəyərli 8-cilər, hər birinizi xoş gördük. Bugün sizinlə
Elektrik yüklərini toplayan, ayıran və ötürən qurğuları öyrənəcəyik. Bunlardan ilk olaraq kondensatorla tanış olaq. Kondensator nədir? Kondensator keçirici iki lövhənin qarşı-qarşıya qoyaraq arasında hər hansı bir dielektrik yerləşdirilmiş qurğudur və kondensator elektrik yüklərini toplayır. Yadda saxlayın ki, kondensatorun həmin lövhələrinə onun köynəkləri deyilir və kondensatorların köynəkləri keçirici nabil olmalıdır. İkinci bir məsələni də diqqətlə yadda saxlayın. Kondensatorun köynəkləri arasında isə dielektrik yerləşməlidir. Bu dielektrik olaraq havanı, yağ hopdurulmuş kağızı və s. götürə bilərik. Bu cür kondensatorlar elektrik yükünü toplaya bilir və onu xarakterizə edən kəmiyyət elektrik tutumudur. Əziz balalar, ilk kondensator Leyden bankasıdır. Bax, burada Leyden bankasının təsvirini görürsünüz. Və biz də sizinlə eyni zamanda bir Leyden bankasını hazırlaya bilərik. Yəni, evdə əlinizdə olan detallardan istifadə edərək Leyden bankasını çox asanlıqla hazırlamaq olar. Gördüyünüz kimi, boş şüşə banka götürürük və bu bankanın xarici və daxili səthini gördüyünüz toyqa ilə bağlayacaq. Sonra isə onun daxili səthini bağlayıram. Tamamilə bağladıq. Bundan sonra gördüyünüz bir metal mismar götürmüşəm və bu hissəsində keçirici bir naqil birləşilib, içərisinə isə keçirici naqillər bağlanılıbdır ki, onlar bankanın içərisinə daxil etdikdə bankanın daxilində olan səthə toxunub kontak yaratsın və artıq qapağı bağladıqda bizim kondensatorumuz hazırdır. Bax, bunu siz özünüz də çox sadə yerinə yetirə bilərsiniz. Və hazırladığımız bu qurğu elektrik yüklərini toplamaq üçün kondensatordur. Əziz balalar, həmin kondensatoru sizinlə birlikdə hazırladıq. Və belə bir sual meydana çıxır. Bax, bütün bunlar bizim üçün nəyə lazım idi? Məişətdə iş görən zaman, tutaq ki, bağınızı suvarırsınız. Qəflətən su kəsilə bilir. Bu vaxt siz nə edirsiniz? Bəli, ehtiyat üçün çəndə topladığınız sudan istifadə edirsiniz. Bax, indi sizinlə danışdığımız kondensatorlarda elektrik yüklərini toplamaq üçün qurğudur. Elektrik yüklərini toplamaq üçün qurğu kondensatoru nümunə göstərə bilirik. Həmin kondensatorun Leyden bankasını biz sizinlə birlikdə hazırladıq. Bu isə elektrik qurğularında istifadə olunan kondensatordur ki, bunlar çox kiçik ölçülərdədir və hətta bunları biz zərrəbin vasitəsilə seçə biləcəyik. Bundan başqa, ikinci bir qurğu haqqında da danışacaq ki, bu qurğu böyük miqdarda müxtəlif işarəli elektrik yüklərini ayırmaq, toplamaq və ötürmək üçün istifadə olunan qurğudur ki, bu qurğuya da elektrofor maşını deyilir. Elektrofor maşınının quruluşunda da 2 ədəd Leyden bankasından istifadə olunub. Bu hissəsində isə 2 dənə plastik diskdir və onun üzərinə də yenə alüminium foyqalar yapışdırılıb. Və bu disk bir-birindən hava qatı ilə aralanaraq bərk edilib. Bu hissəsində isə fikir verirsinizsə, çubuqlar birləşdirilibdir ki, və dəstək vasitəsilə biz elektrofor maşınını
hərəkət etdirən zaman, yəni həmin bu diskləri fırladan zaman, bu disklərin üzərindəki bu metal lövhələr orada olan kiçik parçalara sürtünərək burada elektrik enerjisi alınır. Və elektrik enerjisi hər iki kontaktlar arasında yüklənmədən artıq biz şahidi oluruq ki, burada elektrik yükü toplanıb. Beləliklə, biz bugün nə öyrəndik? Biz bugün kondensator. Kondensatorun xarakterizə edən fiziki kəmiyyətin elektrik tutumu olduğunu və ilk kondensatorun Leyden bankası olduğunu və eyni zamanda elektrik yüklərini toplamaq, ayırmaq və ötürmək üçün olan qurğu elektrofor maşınını öyrəndik. Elektrofor maşını mexaniki enerjini elektrik enerjisinə çevirən qurğudur. Sağ olun, növbəti dərslərimizdə təkrar görüşənə dək. Salam uşaqlar, bugün biz Azərbaycan tarixindən Qarabağ, Şəki, Şamaxı xanlıqlarının Rusiya tərəfindən işğalını öyrənəcəyik. Uşaqlar, bilirsiniz ki, Rusiya 19-cu əsrin əvvəllərində bütün Gürcüstanı və Azərbaycanın şimal torpaqlarını ələ keçirdi. Yəni, 1801-ci ildə Borçalı, Qazax, Şəmşədil torpaqlarını onunla bərabər Loru, Pəmbək ərazisini ələ keçirdi. 1803-cü ildə Carbalakən cəmaatı və onunla bərabər İlisu Sultanlığını, daha sonra 1804-cü ildə isə Gəncə xanlığını işğal etdi. Cənubi Qafqazda möhkəmlənmək istəyən xarici dövlətlər Rusiyanın bu işğalçı siyasətinə qarşı çıxdılar və hər vəclə ona mani olmağa çalışdılar. İndi gəlin görək, xarici dövlətlərin bu cəhdləri nə ilə nəticələndi. Rusiya işğali ilə razılaşmayan Qacarlar dövləti 1804-cü ilin əvvəllərində Rusiyaya Cənubi Qafqaz torpaqlarını tərk etməyi tələb etdi. Rusiya dövləti təbii ki, bu tələbi rədd etdi. Bundan sonra iki dövlət arasında, Rusiya və Qacarlar dövləti arasında müharibə başladı. Müharibə başlayan kimi Azərbaycanın şimal torpaqlarında, o cümlədən Carbalakən, Qazax, Borçalıda silahlı üsyanlar başladı. Carbalakən və Gəncənin işğalından sonra Sisyanovun əsas hədəfi İrəvan torpaqları idi. İrəvan xanlığını ələ keçirmək istəyirdi. Niyə məhz İrəvan xanlığını? İrəvan xanlığı Qacarlar dövləti ilə, Osmanlı dövləti ilə və şimalda da Rusiyanın işğal etdiyi Gürcüstan torpaqları ilə həmsərhəd idi. Elə ona görə də Sisyanov İrəvan xanlığını ələ keçirmək istəyirdi. İrəvan xanlığının müdafiəsinə İrəvan xanı Məhəmməd Hüseyin xan Qacar rəhbərliyi edirdi. İrəvan əhalisi qəhrəmanlıqla qalanı müdafiə edirdilər və əhali ruslara ağır zərbə vuraraq qəfil hücumlarla onlara ağır itkilər verdilər. Rüsvaycasına məğlub olan rus qoşunları geri çəkildilər. Bundan sonra Sisyanov İrəvan xanlığını ələ keçirə bilməyib, geri çəkildi. Amma Azərbaycanın şimalında baş verən Carbalakəndə, Qazaxda, Borçalda baş verən üsyanları yatırıb, daha sonra yeni hədəf olaraq Qarabağı seçdi. Qeyd etdiyim kimi növbəti hədəf Qarabağ, Şəki və Şamaxı xanlıqları idi. Sisyanov Qarabağ xanı İbrahim Xəlil xana məktub yazaraq onun Rusiya təbəliyini qəbul etməsini tələb etdi. Qarabağ xan İbrahim Xəlil xan da şura çağıraraq bəylərlə Sisyanovun bu tələbini müzakirə etdi. Bəylər tələbi rədd etdilər. Amma İbrahim Xəlil xan öz müstəqilliyini qorumaq haqqında rusların verdiyi yalan vədlərə inanaraq Sisyanovla danışmağa razılaşdı. Amma elə İbrahim Xəlil xanın bu etimadı da daha sonra onun məhvinə səbəb oldu. Bir il sonra ailəsi ilə birlikdə öz yaşadığı evdə ruslar tərəfindən qətlə yetirildi. 1805-ci ilin mayın 14-də Qarabağlı İbrahim Xəlil xan Sisyanovla birlikdə Gəncə yaxınlığında Kürəkçay adlı yerdə Kürəkçay müqaviləsini imzaladı. 1805 mayın 14-ü.
Eyni müqavilə bir həftə sonra İbrahim Xəlil xanın qohumu olan Şəki xanı Səlim xanla da imzalandı. 1805 mayın 21-i. Eyni Kürəkçay müqaviləsi. Gəlin indi Kürəkçay müqaviləsinin şərtləri ilə tanış olaq. Xan, onun varisləri və xanlığın bütün əhalisi Rusiya təbəliyinə qəbul olunur. Onların üzərinə Rus çarına sadiq qalmaq tələb olunur. Çar, xan sülaləsinin öz ərazilərində hakimiyyətini bütün zamanlar üçün təsdiq edir. Lakin hər dəfə hakimiyyətə gələn xan varisləri çar tərəfindən təsdiq olunmalı idi. Xan Rus qoşunlarını Şuşaya buraxmalı və zəruri şeylərlə təmin etməli idi. Xan hər il öz gəlirindən Rusiya xəzinəsinə xərac ödəməyi öhdəsinə götürür. Bu xərac hər iki xanlıq üçün 8000 çervon nəzərdə tutulurdu. Qarabağ və Şəki xanlıqları Rusiya himayəsinə keçəndən sonra Qacar qoşunları bununla razılaşmayaraq 1805-ci ilin iyunun ortalarında Qarabağa yürüş etdilər. Onlar Abbas Mirzənin başçılığı ilə Şahbulağı qalasını mühasirəyə aldılar. Şahbulağı qalası bildiyiniz kimi Ağdam yaxınlığında yerləşir. Abbas Mirzə Rus qarnizonunun komandirindən tələb etdi ki, qalanı təhvil versin. Rus qarnizonunun komandiri də qalanı təhvil verməyə razı oldu və gecə ilə gizli yolla qalanı tərk elədi. Beləliklə, Şahbulağı qalası qacarların əlinə keçdi. Daha sonra Abbas Mirzə Qazaxa daxil oldu. O, yerli əhalinin köməyinə ümid edirdi. Elə buna görə də bəyanatla kəndxudalara müraciət edərək əhalini Rusiya işğalçılarına qarşı mübarizəyə qaldırdı. Bundan sonra əhali də Abbas Mirzəyə rəğbət bəslədiklərinə görə hücuma hazır olduqlarını bildirdilər. Ruslar 1805-ci il iyulun 27-sində Qacarlar üzərinə hücuma keçdi. Bu döyüşdə Abbas Mirzə yaralandı. Bundan sonra Abbas Mirzə qoşunlarını geri çəkdi və Xudafərindən keçdilər. Beləliklə, Qacarların apardığı uğursuz əməliyyatlar nəticəsində Qacarlar Azərbaycanda möhkəmlənə bilmədilər, əvəzində Ruslar Azərbaycanda möhkəmləndilər. Qarabağ və Şəki xanlıqları Rusiya himayəsinə keçəndən sonra Sisyanov Şamaxı xanlığına da Rusiya təbəliyini qəbul etməyi tələb etdi. Şamaxlı Mustafa xan öz şərtlərini irəli sürdü, yalnız onun şərtləri qəbul olunandan sonra Rusiya himayəsini qəbul edəcəyini bildirdi. Baxaq, Mustafa xanın şərtləri nə idi? İlk növbədə qonşu Azərbaycan xanlıqları üzərində hakimiyyət istəyirdi. İllik xərcdən imtina etdi. Daxili müstəqilliyi barədə təminat istədi və daimi məvacib istədi. Bundan sonra Sisyanov onunla razılaşmayaraq Şamaxıya yürüş təşkil etdi. Mustafa xanın müqavimət göstərmək üçün kifayət qədər hərbi gücü olmadığına görə 1805-ci ilin dekabrında Rusiyadan asılığı qəbul etdi. Şamaxı xanlığı Azərbaycan xanlıqlarının mərkəzində yerləşir. Şamaxı xanlığı tutulandan sonra Azərbaycanın şimalındakı bütün xanlıqların Rusiya tərəfindən işğalı asanlaşdırıldı. Gördüyünüz kimi, Rusiya Azərbaycan torpaqlarının işğalına başladı. Ona qarşı müqavimət göstərməyə çalışan xarici dövlətlər Rusiyanın bu işğalçı yürüşünün qarşısını ala bilmədi. Beləliklə, Azərbaycanın şimal xanlıqlarının böyük əksəriyyəti Rusiya tərəfindən işğal olundu. Uşaqlar, ev tapşırığı olaraq 1805-ci il əməliyyatlarına aid sxem qurun. Rusiya-Qacarlar müharibəsində Azərbaycan xalqının məruz qaldığı zorakılığı və ədalətsizliyi müzakirə edin. Uşaqlar, biz Azərbaycan tarixini öyrənirik. Öyrənərkən də tarixin dərslərini öyrənirik. Və görürük ki, biz bölündükcə kiçilirik, amma birləşdikcə böyüyürük. Heç bir düşmən bu xalqın qarşısında tab gətirə bilmir. Biz dövlət, xalq, ordu olaraq birlik nümayiş etdirib, itirilmiş torpaqlarımızı da geri qaytardıq. Uşaqlar, bugün siz şagirdsiniz, amma gələcəyin dövlət qurucusu, bu dövlət sərhədlərini qoruyanlar sizlər olacaqsınız. Ona görə də bu dövlətə sağlam düşüncəli, sağlam gənclər lazımdır. İlk növbədə sağlığınıza diqqət eləyin, sağ olun, sağlam qalın.